Ben Nəzərov İntiqam Məhərrəmoğlu, Füzuli rayon sakiniyəm. Birinci Qarabağ müharibəsinin iştirakçısı ikinci qrup əlilə. 2020-ci ilin iyun ayında mənim yaşadığım mənzilin qarşısında oğluma məxsus avtomobil oğurlanmışdı. Bununla da əlaqədar 102 qaynar xəttinə və Abşeron rayon polis idarəsinə müraciət etmişəm və həmin gündən də oğurluqla əlaqədar cinayət işi başlanıb, müstəntiq Ayaz Gülməmmədov həmin cinayət işini aparır. 2020-ci ildən bu günə qədər dəfələrlə müraciət etməyimə baxmayaraq, müstəntiq Ayaz Gülməmmədov məni alladır, yalan vədlər verir və maddiyyat qarşılığında qarşı tərəfi müdafiə edir. Bu müraciətlə mən Daxili İşlər Naziri Vilayət Eyvazov və Respublikanın Baş Prokuroru Kamran Əliyevdən xahiş edirəm ki, mənim cinayət işimdə səhlənkar yanaşdığına görə, işə baxmadığına görə Abşeron rayon müstəntiqi Ayaz Gülməmmədov xahiş edirəm haqqında bir tədbir görülsün. Hadisənin detalları ilə bağlı, əlinizdə olan sübutlarla bağlı xahiş edirəm ki, danışaq. 2020-ci ildə oğurlanan maşının içərisində olan oğluma aid şəxsiyyət vəsiqəsi, maşın sürmək üçün prava, davernus, hər bir sənəd müstəntiq Ayaz Gülməmmədovun otağında stolun üstündə olduğu halda Ayaz Gülməmmədov heç bir sübut olmadığını iddia edir. Xahiş edirəm Ayaz Gülməmmədov həmin sənədləri harada aldığı haqqında məlumat versin ki, o sənədləri haradan aldı. Hansı ilə bağlı digər sübutlar var mı? Görüntü mü, şahid ifadə? Video görüntü də, yaşadığım məhəllədə qonşuda video görüntü də götürmüşəm. İki nəfər cavan oğlandı maşını sürüb apardığında polis idarəsində, polis kamerasında həmin uşaqların görüntüsünü göstəriblər bir neçə dəfə. Hal-hazırda həmin onlarda olan görüntünü gizlədirlər, amma məndə olan görüntü məndə durur. Başqa harasa müraciət eləmişsiniz? Mən bu işlə əlaqədar Respublika Prezidentinə, Vitse Prezidentə, Milli Məclisin sədrinə, Ambusmana, Daxili İşlər Nazirliyinə, Respublika Prokurorluğuna, Abşeron rayon polis idarəsinə, Abşeron rayon prokurorluğuna hər birinə şəxsən müraciət etmişəm. Hadisə ilə bağlı ilkin cinayət işi hansı maddə ilə başlanmışdı və indi hal-hazırda hansı maddə ilə başlanmışdı? Hadisə ilə bağlı müstəntiq Ayaz Gülməmmədov maşını qaçırılma ilə cinayət işi başlamışdı. Sonra həmin hadisəni oğurluq maddəsinə tövsif edib, bir müddət keçdikdən sonra sübut olmadığını iddia edərək hadisəni müvəqqət olaraq cinayət işini dayandırmışdı. Və mənim Respublika Prokurorluğuna müraciətimdən sonra cinayət işi yenidən başlanmışdı. 6-7 aydır cinayət işi başladığı halda yenə məni dəfələrlə alladır, mən də xəstə adamam. Gedirəm polisin qabağında, yoruluram, əziyyət çəkirəm, xahiş edirəm, mənim müraciətimə baxılsın. Oğrunun, yəni hadisənin kimliyi ilə bağlı sizdə məlumat var mı? Kim? Müstəntiqin dediyinə görə oğru da məlumdur, oğrunun ad familiyası mənə də veriblər. Həmin adam maşını oğurladığını da etiraf edir. Sadəcə olaraq onların müstəntiqin marağı nə olduğunu bilmirəm. Cinayət işin dayandı. Maşını oğurlayan etiraf edir ki, maşını mən oğurlamışam. Maşını neçə nəfər oğurlayıb? Maşını iki nəfər oğurlayıb. Müstəntiq bir nəfərin adını çəkir, deyir maşını oğurlayan budur. O adam hardadır? Kimi? O adam başqa Qaradağ rayonunda başqa maşın oğurlamağı haqqında cinayət işi başlanıb, həbs olunub və oğurladığı, ikinci oğurladığı maşının içərisindən mənim oğlumun sənədləri tapılıb. Hal-hazırda Azərbaycan Respublikasında cəza çəkmə müəssisələrində başqa maşın oğurladığı haqqında cəzasını çəkib. Sənədləri sizə qaytarıblarmı? Oğlumun pravasını qaytarıb, şəxsiyyət vəsiqəsi, davernus, başqa sənədlər hələ müstəntiqdə qalır. Amma deyir ki, heç bir sübut yoxdur. Heç bir sübut deyir, yoxdur mənim. Sizin ehtimalınız nədir? Yəni oğurluq hansı səbəbdən baş verə bilər? Sizin kimdənsə düşmənçiliyiniz? Mənim heç kimdən düşmənçiliyim yoxdur. Mənim ehtimalım budur. Maşını iki nəfər oğurladığı halda niyə müstəntiq bir nəfəri, o da həbsdə olan adamın adını çəkir, ikinci nəfərin adını çəkmir və iki il ərzində mənim maşınımın yeri müəyyən olunmur. Bunu oğurlayıb ya metalloma veriblər, ya satıblarsa bunun yeri müəyyən olunmalıdır. Bu harasasa bu spişka karovkası deyil, tüyük deyil, kəsib gəlir. Bu maşındır da, bu maşın haradasa istifadə olunmalıdır. Sonda sözünüz. Sonda xahiş edirəm ki, bu güc orqanlarından
O müstəntiqin deyilənə görə Daxil İşlər Nazirliyində arxasında böyük adamlar durur. Xahiş edirəm Daxil İşlər Nazirliyindən, Respublika Prokurorluğundan mənə köməkliyi eləsinlər, cinayət işi açılsın.